Əziz dostlar, bu məkan bir müddət sonra, yəni iyunun 12-sindən 28-nə kimi Baku 2015 ilk Avropa oyunlarının açılış və bağlanış mərasimlərinin olacağı bir məkandır. Bizim milli stadionumuzdur. Burada möhtəşəm bir şou, Azərbaycanda analoqı olmayan bir açılış mərasimi olacaq. Rəqslər, səhnə dekorları, atəşpəşanlıq və s. Deyərdim ki, Azərbaycanda miqyasına görə ən böyük şou olacaq. Bu mərasimlərin diqqət mərkəzində siz ola bilərsiniz. Diqqətlə qulaq asın. Açılış və bağlanış mərasimlərində bizə 6000 nəfər tələb olunur. Bəli, 6000 nəfər. Yaşı 16-dan yuxarı olan hər kəs. Xüsusi istedadınız tələb olunmur. Sadəcə olaraq enerjili olmalısınız, həvəsli olmalısınız və şən olmalısınız ki, əl-ələ verək, Azərbaycan mədəniyyətini bütün dünyaya çatdıraq. Siz açılış və bağlanış mərasimlərində iştirak eləyəcək, dünya xoreoqrafları ilə birlikdə məşqlər eləyəcəksiniz və həyatınız boyu unudulmayan anlar yaşayacaqsınız. Yeri gəlmişkən, dünya ulduzları ilə eyni səhnədə ola bilərsiniz. Ona görə də burada olmaq istəyirsinizsə, tarix yazanlardan biri olmaq istəyirsinizsə, bizə qoşulun, qeydiyyatdan keçin, dinləmələrə gəlin və mərasim iştirakçılarından biri olun. Mən burada olacam, siz də gəlin.